Müdafiə Nazirliyi az öncə təcili məlumat yayıb. Doğru xəbər Azərbaycan bildirir ki, Nazirliyin məlumatında deyilir. İyulun 30-u xidmətdən kənar saatlarda Laçın rayon ərazisində küşürdülü qazlı termal sularda çimərkən ilkin ehtimala görə zəhərlənən Azərbaycan ordusunun hərbi qulluqçuları kapitan Emnaliyev Asif Qəhrəmanoğlu, Gizir Cəbrailov Fərid Familoğlu, müddətdən artıq həqiqi hərbi xidmət qulluqçuları Çavuş Səmədov Tural Maşallıoğlu və Çavuş Şahmarlı Emin Oktayoğlu'nun meyitləri tapılıb. Müdafiə Nazirliyinin rəhbərliyi vəfat edən hərbi qulluqçularımızın ailələrinə və yaxınlarına dərin üzünlə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin deyə məlumatda açıqlanıb.